Bölgənin ən böyük çayçılıq təsərrüfatının Lənkərandakı plantasiyasındayıq. Budama aparılır. Proses müasir, Yaponiyadan gətirilmiş texnikalarla həyata keçirilir, kolun üst səthi köhnə budaqlardan azad olunur. Yan xırda budaqlar isə əl qayçıları ilə kəsilir. Hər bir zoğun kəsilməsində, yəni hər bir kolun ən azından 400 yarası olmalıdır ki, həmin bu zoğdan daha keyfiyyətli, daha incə yeni zoğlar amala gəlsin ki, bu da çayın əsas məhsulu sayılır. Əsas məhsulu fleşlərdir. O həmin fleşlərdən yüksək keyfiyyətli çay istisal olunur. Daha incə, daha zərif zoğlardır. Lənkəranda çay sahələrinin çoxu cavan kollar olduğundan əsasən səthi budama aparılır. Bu növ budama budaqlar 10-15 cm kəsilmə ilə həyata keçirilir. Yeni gələn texnikalar bizim işimizi sürətləndirir. 20 qadının işini bir gündə görə bilirik. Qadınlar nə qədər görə bilirdi bir gündə? Qadınlar gündə 5 tutuq eləyirdisə, motorlar onu 1 hektarı bir gündə eləyirlər. Boş qalan vaxtımızı başqa işlərə sərf eləyirik. Çay plantasiyasında paralel olaraq universal texnikalarla cərgə arası kultivasiya işləri də aparılır. Əgər suvarma da tam həyata keçirilərsə, mayda ümumi məhsulun 60-70%-ni tədarük etmək mümkündür. Gələcəkdə bütün sahələrimizdə avtomatik suvarma sistemi tətbiq olunacaq və texnika ilə işlərin görülməsi genişlənəcək. Yəni onlar daha geniş suratda həyata keçirilər. Bu saati xarici mütəxəssislərlə də işlər gedir. Müasir texnikadan, yapon texnikalarından istifadə olunacaq. Mövsümün ilk çay yığımı mayın əvvəllərində aparılacaq. Hazırda Lənkəran, Astara rayonları üzrə 800 hektara yaxın çay sahəsi mövcuddur ki, bunun da 552 hektarı Lənkəranın payına düşür. Fatih Səfərov, Pərvanə Əliyeva, Ramin İsazadə, Lənkəran.